Naxçıvan Dövlət Universiteti ilə Ankara Universiteti arasında akademik əməkdaşlıq protokolu imzalanıb. Naxçıvan Dövlət Universitetinin rektoru Elbrus Isaiyev və Ankara Universitetinin rektoru professor Necdet Ünivarın qatıldığı görüşdə hər iki ölkə arasında qardaşlıq münasibətlərinə toxunulub. Təhsil sahəsində əməkdaşlığın perspektivlərinə diqqət çəkən rektorlar birgə protokolun əhmiyyətindən danışdılar. Ankara Universitetinin rektoru professor Necdet Ünivar təmsil etdikləri ali təhsil ocağının beynəlxalq əməkdaşlıqlarında Azərbaycan universitetlərinin xüsusi payı olduğunu diqqətə çəkib. Naxçıvan Dövlət Universiteti ilə əməkdaşlığın tədqiqat fəaliyyətləri mühüm təsir verəcək bir addım olacağına əminliyini ifadə edən rektor tədqiqat fəaliyyətləri olmadan təhsilin inkişafının mümkünsüz olduğunu qeyd edib. Magistratura və doktorantura proqramları sahəsində də əməkdaşlığın perspektivləri barədə danışan Necdet Ünivar gələcəkdə ikili diplom layihələrinin həyata keçirilməsinin də mümkün olacağına irəli sürüb. Naxçıvan Dövlət Universitetinin rektoru Elbrus Zəyev rəhbərliyi etdiyi ali təhsil ocağının dünyanın 130-dan çox ölkəsi ilə beynəlxalq əməkdaşlığa malik olduğuna diqqət çəkərək bildirib ki, Türkiyənin 80-dən Ailət təhsil ocağı ilə geniş əməkdaşlıq fəaliyyəti mövcuddur. Onların sırasında Ankara Universitetinin xüsusi yeri vardı. Elbrus Sayev akademik və tələbə mübadiləsi proqramları ilə bu əlaqələrin daha da genişləndiriləcəyinə əminliyini bildirib. Sonra rektorlar Naqçivan Dövlət Universiteti ilə Ankara Universiteti arasında akademik sahədə əməkdaşlıq protokoluna imza layıblar. Qeyd etdik ki, protokolda tərəflərin qarşılıqlı olaraq maraqlarına uyğun akademik və elmi mövzulardakı fəaliyyətlərində bir-birinin imkan və təcrübələrindən faydalanacağı elmi məqsədlər daxil də professor məli mübadiləsi, dərs, müsabirə, tədqiqat və oxşar fəaliyyətlərində tədris və tədqiqat məqsədi ilə hər növdən kitab, elmi nəşrlər və oxşar materialların qarşılıqlı mübadiləsi, birgə tədqiqat layihələri və elmi yığıncaqların keçirilməsi öz əksini tapıb. Səidətəliyeva, Şövqət Kərimli, Akşin Məhərrəmov. Xəbərlər.